10. tapşırıqda hərəkət təliflərimiz verilmişdir və müşahidəyə başladıqdan 2 saniyə sonra bizdən 2-ci nöqtənin 1-ci nöqtəyə nəzərən sürətinin tapılması modulu tələb olunur. Biz buradan görürük ki, bizim x1 hərəkət təliyimiz 2t-yə bərabərdir. Biz buradan belə qeyd edim ki, həm törəmə üsulu ilə tapa bilərsiniz, həm tənliyə uyğun olaraq da tapa bilərsiniz. Məsələn, biz bilirik ki, məsafənin törəməsi sürətdir. Yəni, V1 bərabərdir 2T-nin törəməsi olur 2 metr böl saniyə. Və ya X bərabərdir X0 üstəgələ VT tənliyimizdən. Başlanış koordinat gördüyünüz ki, burada yoxdur, 0-dır. Və VT-mizdə də T-nin qarşısında müsbət 2-dir və hərəkət X oxu istiqamətdədir. İkinci tənliyimizi qeyd etsə, yəni bu üsulunu tapa bilərsiniz, əlbəttə qeyd etdiyim kimi. İkinci tənliyimiz 4t kvadratıdır. Yenə də V2-ni tapmış olsaq, 4t kvadratının törəməsi 4-2-yə vururuq 8t olur. Və 8t-də də bizim müddətimiz 2 saniyə verildiyi üçün 8-i 2-yə vururuq, olur 16 metr bölünsün saniyə. Və buranın da bunu tənliyini qeyd etsək, biz bilirik ki, x bərabərdir. Buradan gəlin ümumi şəkildə qeyd etə, ümumi yazmayaq. Məsələn, burada başlanış koordinat olmadığına görə x0-mız 0-dır və sükunətdə də. Çünki sükunət halında da v0-mız 0-dır. O zaman qeyd edirik ki, x bərabərdir at kvadratı böl 2-dir. Və eyni şəkildə də a-nın, yəni bilirsiniz də, bu t kvadratın qarşısındakı bizim təcilimizdir. Yəni a böl 2-ni buradan 4-ə bərabər eləsək, a-mız buradan 8 metr bölünsün saniyə kvadratı olur. Və V-miz də A vurulsun T olduğu üçün, mən burada V0 hissəsini qeyd etmədim, çünki V0-mız burada yoxdur, yəni sükunət halından başlayıb hərəkət. 8, T-miz də 2 olduğuna görə müsbət 16, yəni bu da X oxu istiqamətdə hərəkətdir. Və hər iki hərəkət X oxu istiqamətdə olduğuna görə, ikincinin birinciyə nəzərən 2 çıx 1, o da bərabərdir 16 çıx 2 tapmışdıq, 14 metr bölünsün saniyə olur.